Bugündən bəzi ölkələrin vətəndaşları Azərbaycanın bütün beynəlxalq statuslu hava limanlarında sadələşdirilmiş viza rəsmiləşdirilməsi qaydası tətbiq edilir. Qətər, Oman, Səudi Ərəbistanı, Bəhreyn, Kuveyt, Yaponiya, Çin, Koreya Respublikası, Malayziya və Singapur vətəndaşları 30 günlük birdəfəlik vizanı hava limanında rəsmiləşdirə biləcəklər. Bununla bağlı Prezident İlham Əliyev Nazirlər Kabinetinin iclasında tapşırıq verib. Məqsəd ölkə turizm səfərlərini və işgüzar əlaqələri təşviq etməkdir. Turizm sahəsində araşdırmaçı jurnalist Mirsəməd Cəfərlinin fikrincə, bu qərar təkcə turist axınına deyil, həm də sərmayə axınına yol aça bilər. Bizdə qeyri-neft sektoru olaraq turizm iqtisadiyyatının mühüm təməl prinsiplərindən biri olaraq onu inkişaf etdirəcək. Əgər turistlər görəcəklərsə ki, Azərbaycana çoxlu sayda nəqliyyat, hava daşımaçılığı şirkətləri gəlirsə, deməli Azərbaycana daha çox turistlər gələcək. Bu isə Azərbaycana gəlirlərin artması deməkdir, valyutanın gətirilməsi deməkdir. Ötən ilin noyabrın 10-undan etibarən Birləşmiş Ərəb Əmirliklərinin vətəndaşlarına sadələşdirilmiş viza rejimi tətbiq edilib. Həmin vaxtdan bugünə kimi 3000 nəfərdən çox Birləşmiş Ərəb Əmirliklərinin vətəndaşı ölkəmizə turist səfəri edib. İndi bu qaydanın daha 10 ölkəyə tətbiq olunması turizm şirkətlərinin həm məsuliyyətini, həm də gözləntisini çoxaldıb. Bu ilk başlanğıcıdır. Yəni bu sadəcə olaraq birdən-birə bütün ölkələri nəzərə almaq düzgün olmazdı. Sadəcə ilk dəfə olaraq belə bir şey tətbiq elədik və bundan sonra da yəqin ki, ölkələrin siyahısı artacaqdır. Gözləntilərimiz təbii ki, çoxdur. Çünki siyahıya baxdıqda artıq görürük ki, Ərəb ölkələrinin Azərbaycana marağı çox həddindən artıq çoxdur və biz bunu sırf ona görə də Ərəb ölkələri nəzərdə tutuldu. Məhz Ərəb ölkələri ilə gediş-gəlişin intensivləşməsi gözlənildiyindən Qatar Airways şirkəti martın 27-sindən Doha-Bakı-Doha marşrutu üzrə reyslərin sayını həftədə 11-ədək artırmağı planlaşdırır. Hələ ki, şirkət Doha-Bakı-Doha marşrutu üzrə reysləri hər gün həyata keçirir. Azərbaycana marağı artıran digər aviaşirkətlər də var. Qatar hava yolları əgər Azərbaycana uçuşların sayını artırırsa, deməli bu nəzərə alır ki, Azərbaycana daha çox turist gələcək. Bu ilin mart ayından Macaristanın Wizz Air şirkəti, bu aşağı büdcəli bir hava şirkətidir. O Azərbaycana uçuşlarını bərpa edəcək. Bu çox yaxşı xəbərdir. Təkcə Azərbaycandan turistlər getməyəcək, həm də Avropalı turistlər gələcəklər Azərbaycana. Bu hamısı ondan doğru ki, Azərbaycana maraq artır. Azərbaycana turistlərin sayı çoxalır. Elektron viza sistemi fəaliyyətə başladığı gündən akkreditasiyadan keçmiş 56 turizm şirkətin 47477 turist elektron viza rəsmiləşdirilib. Ümumiyyətlə bu sistemin işə düşməsindən sonra xüsusilə Avropadan ölkəmizə gələn turistlərin sayında artım müşahidə olunur. Hələ ki elektron vizaların verilməsi ən gecə 10 iş günündə həyata keçirilir. Bu müddətin 5 iş gününə kimi azaldılması üçün Mədəniyyət və Turizm və Xarici İşlər Nazirlikləri birgə təklif irəli sürüb. Bununla bağlı yaxın gələcəkdə miqrasiyayla bağlı qanuna dəyişiklik ediləcəyi gözlənilir. Elnarə Baxışova, Elvin Hacıəliyev, CBC.